Biz elementləri dövrə cədvəl daxilində qruplara görə bölmüşük. Gəlin valent elektronların sayının necə tapıldığına baxaq. Bu videoda biz sadəcə əsas qrupdakı elementlərin valent elektronlarından danışacağıq. Əsas qrupdan danışanda siz 1-dən 8-ə qədər qruplara baxırsınız. 1, 2, 3, 4, 5, 6, 7 və 8. Qrupları nömrələməyin digər yollarına fikir verməyəcəyik. Beləliklə, biz 3-dən 12-yə qədər olan qrupları bu videoda saymırıq. Əsas qruplardan danışanda valent elektronlar xarici təbəqədə, yaxud xarici enerji səviyyəsində yerləşən elektronlardır. Gəlin natriumun neçə valent elektronunun olduğuna baxaq. Natrium üçün əgər onun elektron quruluşunu yazsaq, məncə siz artıq bunu necə etmək lazımdır bilirsiniz. Deyəcəyik ki, 1S2, 2S2, 2P6. Bu da sizi neona qədər aparır. Sonra 3-cü dövr, yaxud 3-cü enerji səviyyəsinə gətirir. Bir elektron daha lazımdır. Bu elektron da 3S orbitalına gedəcək. Deməli, tam elektron quruluşu 1S2, 2S2, 2P6, 3S1 olacaq. Natriumun neçə valent elektronu olduğunu tapmaq istəsəm, valent elektronların sayı bərabər olacaq xarici təbəqədəki enerji səviyyəsindəki elektronların sayına. Natriumun ilk, ikinci və üçüncü enerji səviyyəsi var. Xarici enerji səviyyəsi təbii olaraq üçüncü enerji səviyyəsidir. Yəni, natriumun xarici enerji səviyyəsindəki elektronların sayı sadəcə 1-dir. Deməli, natriumun bir valent elektronu var və bu çox rahatdır. Çünki natrium birinci qrup elementdir. Biz deyə bilərik ki, əsas qruplarda valent elektronların sayına baxmaq istəsək, o, sadəcə qrup nömrəsinə bərabərdir. Yəni, qrup nömrəsi valent elektronların sayına bərabərdir. Bu da hər şeyi asanlaşdırır. Neytral natrium atomunu bir valent elektronu ilə göstərmək üçün onu çəkə bilərəm və natriumun yanına bir valent elektronu çəkə bilərəm. Yaxşı, gəlin indi də xlorun elektron quruluşunu yazaq. Xlor buradadır. Əgər xlorun elektron konfigurasiyasına baxsaq, o, 1S2, 2S2, 2P6 və yenidən neona qədər gedəcək. İndi mən 3-cü enerji səviyyəsindəyim, yaxud 3-cü dövrdə. Görə bilərəm ki, 3S2-ni dolduruyorum. Sonra da P orbitalına keçirəm. P orbitalımda neçə elektron olacaq? 1, 2, 3, 4, 5. Deməli, 3-cü enerji səviyyəsindəyim. P orbitalındayım və 5 elektronum var. Bu da xlorun elektron quruluşu olacaq. Xlorun neçə valent elektronu olduğunu tapmaq istəsəm, xarici təbəqəsindəki yaxud xarici enerji səviyyəsindəki elektronlara baxmalıyam. Yenidən mənim 1, 2 və 3 enerji səviyyəm var. Mən xarici təbəqədəki ümumi elektronların sayını tapmaq istəyirəm. Yəni, 3-cü enerji səviyyəsində nə qədər elektron var? Burada 2, 5, ümumi 7 elektron var. Deməli, xlorun 7 valent elektronu var. Yenidən asan idi, çünki xlor 7-ci qrupdadır. Gəlin davam edib, xloru 7 valent elektronu ilə çəkək. Bu xlordur. 1, 2, 3, 4, 5, 6 və 7 natrium və xloru seçdim. Çünki natrium və xlor reaksiyaya girib natrium xlorid yaradır. Gəlin elektron quruluşlarını analiz edək və nə olacağına baxaq. Natrium 1 elektron itirəcək. Neytral natrium atomunun eyni sayda proton və elektronu var. Amma natrium 1 valent elektronunu itirsə, 1 valent elektronunu itirir. Və mən bu valent elektronu göstərə bilərəm. Əslində, o xlora gedir. Yəni, indi mən natriumu çəkəndə onu ion, kation kimi göstərməliyim. Natriumun eyni sayda protonu və elektronu var idi. Amma bir elektronunu indi itirir. Beləliklə, proton sayı ilə olan tarazlıq pozulur. Proton sayı elektronlardan bir vahid çox olur. Yəni, bir müsbət yükü var. Natrium müsbət natrium kationudur. Natrium kationu davamlıdır. Bunun səbəbi yaranan elektron quruluşudur. Alınan elektron quruluşuna baxsaq, qoyun sarı ilə yazım. 1S2, 2S2, 2P6 olacaq. Natrium kationunun elektron quruluşu neonla, nəcib qazla eynidir. Biz də bilirik ki, nəcib qazlar əsasən təsirsizdir. Və bunun səbəbi də xarici enerji səviyyələrinin tamamlanmamış olmasıdır. Yəni, natrium kationu davamlıdır. Çünki onun elektron quruluşu nəcib qazınki ilə eynidir. Xlora gəldikdə onun 7 valent elektronu var. Gəlin onu dövrü cədvəldə tapaq. Bu xlordur. Xlorun 7 valent elektronu var. Bir elektron da qazananda xlorun elektron quruluşu argon nəcib qazınki ilə eyni olur. Yəni xlor burada elektron qazanır. Gəlin yeni elektron quruluşunu çəkək. Əgər neytral xlor atomu bir elektron götürsə, buraya əlavə edirik. 3P5 yerinə 3P6 yazacaq. Deməli, xlor anionunun elektron quruluşu 1S2, 2S2, 2P6, 3S2, 3P6 olacaq. Qoyun bunu önə çıxarım. 1S2, 2S2, 2P6,
3s2 ve 3p6. Gəlin indi çəkək. Artıq nitril xlor atomundan danışmırıq. Bir elektron götürmüş xlor anionundan danışırıq. O natriumdan bir elektron götürür. Mən o elektronu qırmızı ilə göstərəcəm. Xlorun yanına gəlir. Bu şəkildə. Beləliklə xlor bir elektron qazanır. Əvvəl tamamilə neytral idi. Müsbət və mənfi yüklərinin miqdarı eyni idi. Amma indi bir elektron əlavə edildi. Bu da xlora mənfi yük verir. Artıq xlorid anionudur. İndi natrium kationu və xlorid anionu arasında ion rabitə yaranır. Əks işarələrin cəzb olunması ion rabitə yaradır. Bu qələvi metalın halogenlə reaksiyasına misal idi. Dövrü cədvəl haqqındakı videomuzda biz elementlərdən danışdıq. Bunların qələvi metal olduğunu öyrəndik. Qələvi metallar birinci qrupda olduğu üçün hamısının bir valent elektronu var. Biz buradakı halogenlərdən və onların çox reaktiv olmasından danışdıq. Onların çox reaktiv olmasının səbəbi odur ki, onlara bir elektron da əlavə olunanda nəcib qazın elektron quruluşunu alırlar. Elektron quruluşlarını çəkərək, valent elektronlarını və alınan elektron quruluşlarını taparaq bunların necə reaksiyaya girdiyini tapa bilərsiniz. Buna görə birinci qrup metalları çox reaktivdir və 7-ci qrup halogenləri, yaxud 17-ci qrup çox reaktivdir. Səbəbi elektron quruluşu və valent elektronların çəkilməsidir. Beləliklə, bir şeyin neçə valent elektronu olduğunu tapa bilərik, düzdür? Tutaq ki, oksigenin valent elektronlarının sayını tapmalıyıq. Sadəcə qrup nömrəsinə baxmaq bəs edir? Düzdür, oksigen 6-cı qrupdadır. Deməli, oksigenin 6 valent elektronu var. Əgər oksigeni 6 valent elektronu ilə göstərmək istəsəniz, siz bu şəkildə 6 valent elektronu çəkə bilərsiniz. Beləliklə, əgər əsas qrupdan bir elementin valent elektronlarının sayını tapmaq istəsəniz, onun qrup nömrəsinə baxsanız kifayətdir.